Cəlilabadda bir ailənin ürək dağlayan faciəsi. Kanala düşən iki az yaşlı bacının cansız bədənləri sudan çıxarıldı. Azərbaycanda sahibkarlıq sahəsində yoxlamaların dayandırılması müddəti daha bir il uzadıldı. İsrail-Fələstin cəbhəsi. Qəzzada daha 200-ə yaxın fələstinli həlak oldu, 300-dən çox yaralı var. Rusiya Ukrayna ərazisinə rekord sayda dron hücum etdi. 30 ölü, 160-dan çox yaralı var. Sabahdan Azərbaycanda bir həftəlik bayram tətili başlayır. Salam, hörmətli tamaşaçılar. Efirdə TV Xəbər, studiyada Aydın İsmayılovdur. Dəm qazı bu dəfə də can alıb Bakıda. 30 yaşlı kişi Xaçmazda isə 82 yaşlı qadın dəm qazından boğularaq ölüb. Nicat Bayramov Bakının Yasamal rayonunda, Malikə Şərifova isə Xaçmazda səssiz ölümün qurbanı olub. Hər iki faktla bağlı araşdırma aparılır. Cəlilabadda su kanalından iki az yaşlının meydi tapılıb. Hadisə ötən gün rayonun Uzuntəpə kəndində baş verib. Məlumata görə 4 yaşlı Nərmin kanala düşüb, 7 yaşlı bacısı ona kömək etmək istəyərkən o da suya yıxılıb. Bacıların meydi sudan çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Prokurorluq faktı araşdırır. Davam edirik. Azərbaycanda sahibkarlıq sahəsində yoxlamaların dayandırılması müddəti daha bir il uzadılıb. Bu, ölkə prezidenti İlham Əliyevin təsdiqlədiyi sahibkarlıq sahəsində yoxlamaların dayandırılması haqqında qanuna dəyişiklikdə əksini tapıb. Dəyişikliyə əsasən Azərbaycan Respublikası ərazisində sahibkarlıq sahəsində aparılan yoxlamalar 2025-ci il yanvarın 1-nədək dayandırılır. Xatırladaq ki, əvvəl bu müddət 2024-cü il yanvarın 1-nədək müəyyən edilmişdi. Gələn il Azərbaycan iqtisadiyyatında artımın davam edəcəyi proqnozlaşdırılır. Arxada qoyduğumuz ildə Mərkəzi Bankda keçirilən valyuta hərracının 95%-ində təklif tələbi üstələyib. Bəs dünyadakı proseslər Azərbaycanda ərzaq və qeyri-ərzaq məhsullarının qiymətinə necə təsir edəcək? Mərkəzi Bank bir sıra aspektlər nəzərə alınmaqla 2024-cü ilin pul siyasətinin əsas istiqamətlərini bəyan edib. Növbəti ildə qlobal iqtisadi artım azalacaq, qlobal enerji və ərzağın qiymətləri isə sabitləşəcək, inflyasiya prosesləri səngiyəcək və bunun Azərbaycan iqtisadiyyatı üçün daha əlverişli olacağı proqnozlaşdırılır. Ekspertlərin fikrincə, Mərkəzi Bank manatın məzənnəsi ilə bağlı təzyiqlə üz-üzə deyil. Əksinə, manatın möhkəmlənməsinə meyllər var. Bu mənada qiymətlərin sabitləşməsi gözlənilir. Mərkəzi Bankın proqnozu da məhz 2024-cü ildə inflyasiyanın 5.5% həcmində olacağı ilə bağlıdır. Hazırda konyunktura nəzər salmış olsaq, Mərkəzi Bankın bu hədəfə nail olması imkanları vardır. Son dövrlərdə artıq biz müşahidə edirik ki, baza effekti də nəzərə alınmaqla inflyasiya göstəriciləri zəifləyir. Hətta bəzi aylarda məhz biz xüsusilə də iyul-avqust aylarında biz defliyasiyanın şahidi olduq. Qiymətlərdə təxminən 0.4-0.5%-lik bir ucuzlaşma baş verirdi ümumiyyətlə və İndiki halda da biz kəskin qiymət artımları meyillərini yaradan faktorları görmürük. 2024-cü ildə dünyada inflyasiyanın zəif templədə olsa azalacağı proqnozlaşdırılır. Azərbaycanda istehlakçıların xərclərinin 50-55%-i ərzaq məhsullarının payına düşür. Məhsulların qiymətinin daha aşağı olması ümumi inflyasiya səviyyəsinə müsbət təsir göstərəcək. Əgər BMT-nin Kənd Təsərrüfatı və Qida Təşkilatının hesabatlarına da baxmış olsaq, görürük ki, son 22 ayda ardıcıl olaraq dünya bazarlarında da ərzaq məhsullarının qiymətlərində ucuzlaşma prosesi davam edir və bu prosesin növbəti aylarda da davam etməsi proqnozlaşdırılır. Qeyri-ərzaq məhsulları və digər məhsullara gəldikdə isə bu məhsullara 2024-cü ildə qiymət artımı təzyiqi daha çox məhz enerji qiymətlərinin bahalaşmasından yarana bilər. Ekspertlərin fikrincə 2024-cü ildə dünya bazarlarında qeyri-ərzaq məhsullarının bahalaşması ehtimalı da olduqca azdır. Bu isə Mərkəzi Banka prosesi öz hədəflədiyi inflyasiya səviyyəsinə uyğun idarə etməyə imkan yaradır. Pul siyasəti qərarlarının ictimaiyyətə açıqlanması qrafikdə açıqlanıb. 2024-cü ildə faiz dəhlizinin parametrlərinə dair qərarlar 31 yanvar, 28 mart, 1 may, 21 iyun, 31 iyul, 18 sentyabr, 30 oktyabr, 18 dekabr olmaqla ictimaiyyətə təqdim ediləcək.
Ayten Şükürova, Rizvan Əkbərli, İTV Xəbər. Mərkəzi Bankın hədəflədiyi digər bir məsələ exchange-lər kimi tanıdığımız məntəqələri yenidən dirçəltməkdir. Təxminən 7 il öncə bağlanan valyuta dəyişmə məntəqələrinə yeni nəfəs verilir. Bəs işini pul alıb verməklə qurmaq istəyənlərə hansı tələblər qoyulub? Bax, elə indi hal-hazırda çıxmışam şəhərə, exchange axtarıram, tapa bilmirəm, pul dəyişməliyəm yoxdur. Banklardır ki, hər valyutanı dəyişmirlər. Ona görə biraz problem yaranır. Bir də ki, bu gözləmə müddəti var da banklarda. Gəri nömrə götürəsən, oturasan, gözləyəsən. Artıq bir neçə ildir ki, bankların filial və şöbələrdən kənarda fəaliyyət göstərən valyuta mübadilə məntəqələri bağlanıb. Bu addım xarici valyuta dəyişmək istəyənlərin işini bir qədər çətinləşdirib. Xüsusilə də xarici valyuta ilə ölkəmizə gələn turistlər tətil günlərində həmçinin həftə sonu valyuta dəyişməklə bağlı çətinliklə üzləşirlər. Əvvəl hər yerdə, şəhərin müxtəlif yəni, nöqtələrində var idi belə bir xidmətlər, valyuta dəyişmə məntəqələri. Ancaq indi ancaq gözləməli oluruq ki, banklar nə vaxt işləyəcək. Banklar da çox vaxt saat 5-ə qədər çalışır və işdən çıxan bir vətəndaş üçün bu çox çətin olur ki, saat 5-ə qədər bilmirsən işdən necə çıxasan. Turistlər çox vaxtı bankların yerini bilmirlər, ancaq valyuta dəyişmə məntəqələrini təbii ki, işarələr olur. Mərkəzi Bankın yeni qərarına əsasən valyuta mübadiləsi fəaliyyətinə lisensiya almaq istəyən şəxslərə eləcə də hər obyektə görə nizamnamə kapitalının minimum həddi müəyyən edilib. Məsələn, valyuta mübadiləsi fəaliyyəti üçün kapital tələbi Bakıda 600 min, hər əlavə obyektə görə isə 300 min manatdır. Burada əsas məqsəd valyuta mübadilə məntəqələrinin institusional inkişafının təmin edilməsidir və burada vətəndaşlar, eləcə də turistlər valyuta mübadiləsi əməliyyatları zamanı çəkəcəyi xərcləri və həmin əməliyyatların təhlükəsiz olması barədə əminlik yaranacaqdır. Ölkədə hal-hazırda valyuta tənzimi haqqında qanunun tələbləri ilə fəaliyyət göstərən 5 valyuta mübadilə məntəqəsi mövcuddur. Valyuta mübadilə məntəqələrinin yerləşmə əraziləri ilə bağlı tələblər də müəyyən edilib. Həmin məntəqələr 3 zonaya bölünmüşdür. Bunlar birinci zona hava limanlarının aerovağzal kompleksləri, İkinci zona iri ticarət mərkəzləri, limanlar, vağzallar nəzərdə tutulur. Eləcə də üçüncü zona üzrə köşk formasında ayrıca bina və ya binanın küçəyə çıxışı olan hissəsində təşkil edilə bilər. Həmçinin valyuta mübadiləsi məntəqəsində nağd xarici valyutanın bir müştəriyə 505 dollara ekvivalentindən artıq satılması, ha belə bir müştəridən 10 000 ABŞ dollara ekvivalentindən artıq alarkən şəxsiyyəti təsdiq edən sənəd tələb ediləcək. Valyuta mübadiləsi məntəqəsində bir fiziki şəxsindən aparılan valyuta mübadiləsi əməliyyatının gündəlik həddi 20 000 manat və ona ekvivalent məbləğdə müəyyənləşib. Elmira Seyfəddin qızı, Zaurağ Amir, İTV Xəbər. İsrail Qəzza zonasını bombalamağa davam edir. İsrail ordusu Qəzzanın mərkəzində Bureyç qaçqın düşərgəsini mühasirəyə almağa çalışır. Hücumlar nəticəsində 187 fələstinli ölüb, 312-si isə yaralanıb. BMT-nin məlumatına görə humanitar tədbirlər həyata keçirilməsə, daha çox insan həlak olacaq. Bu arada İsrail Livanın cənubunda Hizbullahın daha iki obyektini vurduğunu bildirib. Qəzza rəsmlərinin verdiyi məlumata görə ölənlərin sayı 21.500-dən çox olub. Onların 4-də 3-ü uşaqlar, qadınlar və qocalardır. Dağıntılar altında daha minlərlə insanın qaldığı, 55 mindən çox insanın isə yaralandığı güman edilir. Amerika Birləşmiş Ştatları Cənubi Qafqazda Rusiyaya qarşı ikinci cəbhə açmaq istəyir. Bunu Rusiya Xarici İşlər Nazirinin müavini Mikhail Galuzin deyib. Onun sözlərinə görə Vaşinqton Cənubi Qafqazda Kremlə qarşı ikinci cəbhənin açılmasını çoxdan planlayıb. Galuzin vurğulayıb ki, bu yanaşma bölgə xalqlarının mənafelərinə ziddir. Bu arada Amerika Birləşmiş Ştatları Dövlət Departamenti Ermənistan, Azərbaycan və Türkiyə arasında münasibətlərin normallaşmasına yönəlmiş iki layihəni maliyyələşdirmək istəyir. Bu məqsədlə Dövlət Departamenti hər üç ölkənin vətəndaş cəmiyyətini prosesə cəlb etməyi planlaşdırır. Rusiya, İran, Ermənistan üçbucağı. Müstəqil Dövlətlər Birliyi samitindən sonra sualların sayı çoxalıb. Diqqətlə oxuyanda cavabların yarısının sualların içində gizləndiyini müşahidə edirik. Moskva və Tehranın Cənubi Qafqazla münasibətində niyə fərqli mənzərə yaranıb?
Nikol Paşinyanın MDB samitində iştirakından sonra həm Rusiyadan, həm də İrandan Ermənistana dəstək xarakterli bəyanatların ardı arası kəsilmədi. Belə ki, Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovla İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyanın telefon danışığının əsas müzakirə mövzularından biri Azərbaycan-Ermənistan sülh gündəliyi olub. Daha sonra Abdullahyan İrəvana səfəri zamanı ölkəsinin sülh kəsişməsi layihəsini alqışladığını bildirib. Regionda sabitliyi dəstəklədiklərini bildirən Abdullahyan İranın şimal-cənub nəqliyyat dəhlizinin bir hissəsinə çevrilməyə hazır olduğunu deyib. Son günlər Rusiya və İranın Cənubi Qafqaz siyasətində paradoksal vəziyyətin yaranması müəyyən suallar yaradır. Moskvanın İrəvanla münasibətləri isitməsi Ermənistanda Rusiya yönümlü keçmiş hakimiyyətin yenidən dirçəlməsi cəhdləri ilə müşahidə olunur. Paralel olaraq İranda Bakı-İrəvan dialoqundan özünün maraqlarına uyğun gedişlər etməyə çalışır. Hər iki dövlət sanksiyalar içindədir. Rusiya bir tərəfdən, əlbəttə ki, çox istərdi ki, o öz müttəfiqləri, partnyorları, arealı biraz genişləndirsin və İranla partnyorluq eləyir. Münasibətləri çox yaxşıdır. Eyni zamanda biz görürük ki, İran da bu regionda öz mövqelərini möhkəmləndirmək istəyir. Amma bir çox hallarda Ermənistanla dostluq vasitəsilə. Rusiya-İran əməkdaşlığının Ermənistan üzərindən həyata keçirilməsinin fəsadları tarixə nəzər saldıqda daha aydın görünür. İndi də Rusiya-İran-Ermənistan üçbucağının yenidən çəkilməsi istiqamətində təmaslar qurulur. Bu məsələdə Tehran daha qətiyyətli görünür. İranın müəyyən o siyasi, xarici siyasət prioritetləri bizim maraqlarımıza ziddir. Çünki biz bilirik ki, bir sıra hallarda onlar Ermənistanla dostluq eləyirlər, birgə layihələr həyata keçirirlər və bu bizi əlbəttə ki, bir tərəfdən narahat eləyir, amma başqa bir tərəfdən mən düşünürəm ki, biz onların əgər belə niyyətləri varsa bizə təzyiq etmək. Biz həməşə bu riskləri, deməli, bu risklərə hazır olmalıyıq. Ötən aylarda İran ərazisindən keçən Zəngəzur marşrutuna alternativ yolun inşasına başlansa da, Azərbaycanın İrandakı səfirliyinin fəaliyyətinin bərpası üçün rəsmi Bakının bu məsələdə konkret gözləntiləri və şərtləri var. Bu şərtlər Tehranın Azərbaycanla bağlı siyasətində müəyyən korrektələr tələb edir. Bakının İrəvanla sülh sazişinin imzalanmaq ehtimalı artıb. Bütün bunların fonunda İran və Rusiyanın Ermənistanla əməkdaşlığı Azərbaycanın maraqlarına zidd ola bilər. Bu mənada rəsmi Bakı sözügədən əməkdaşlığın ölkəmizə qarşı təzyiq aləti kimi istifadə oluna biləcəyini yəqin ki, gözaltına alıb. Sabahdan Azərbaycanda bir həftə iş olmayacaq. Nazirlər Kabinetinin qərarına əsasən 2024-cü ilin 4 və 5 yanvar iş günləri ilə 2023-cü ilin 30 dekabr və 2024-cü ilin 7 yanvar istirahət günlərinin yerləri dəyişdirilib. Bununla da yeni ilin ilk iş günü yanvarın 7-sində, yəni bazar günü olacaq. Doğğası, kətəsi, paxlavası ilə məşhur olan Gəncə. Biri də var Gəncə səbəti. Azərbaycanın ikinci ən böyük şəhərinin hardasa brendi olan Gəncə səbəti bayramlarda xüsusi diqqət çəkir. Gəncədə toxunan və əlamətlər günlərdə içərisinə Gəncə nemətlərindən qoyularaq doğmalara və əzizlərə pay göndərilən Gəncə səbəti haqqında danışacağıq. Buna görə də üz tutmuşuq Gəncə səbət bazarına. Burada səbət toxuyan da var, səbət yığan da. Həmsöhbətimiz vilayət dayı 31 ildir bu sənətlə məşğuldur. Düzəltdiyi səbətlərin sayını hesabını itirib. Çoxlu sayda şagirdlər yetişdirib. Hazırladığı səbətlər 2 kilodan 100 kiloya qədər məhsul götürə bilir. Bu səbət bazarlıqları bu səbətdə yaxşı gedir. Heç bir şey əzilmir, qırılmır. Bax, bu ən böyük səbətimizdir. Ən böyük səbətdə 90 kilo, bəlkə də 100 kilo götürür. Özə götürmə qabiliyyəti yüksəkdir. Bu səbətlər bayram qalaqları, məsələn, Novqodda, Noruz bayramında bu yüksək dərəcədə gedir. Bu sövqət səbətidir, hədiyyə səbətləridir. Məsələn, imkanlı şəxslər, bizim Azərbaycan imkanlı şəxsləri öz bacı qardaşlarına hədiyyə verir. Hədiyyə aparır ki, qoy, Novqodda onlar da ruhu yaxşı, əhval-ruhası yaxşı olsun. İçərisində quş südü, can dərmanı, min bir nemət olan səbətlərin yığılması da xüsusi ustalıq tələb edir. İçərisindəki nemətlərin dadına görə dillər əzbəri olan Gəncə səbətinin yığılması prosesini izləyəcəyik və bu səbətlərin içərisində nələrin olduğunun siz də şahid olacaqsınız.
Səbətə qoyulacaq hər məhsul əvvəlcədən paketlənir. Ət məhsulları tənzifə bükülür. Ağartı məhsulları qablaşdırılır və üzərinə məhsulların adları yazılan kağızlar yapışdırılır. Meyvə tərəvəzi, təndir çörəyi və bal da əlavə edilərək səbət bağlanır. Bəzən mövsümündən asılı olaraq məhsullar dəyişir. Lakin elələri də var ki, onlara həmişə tələbat var. Ən çox ağartı məhsulları istəyirlər. Ətdir, beçədir, hündüşqadır, qaymaqdır, qatıqdır, şordur, süzmədir, peynirlərdir, təndir çörəyidir, yuxasıdır, bir də gəncə göylərdir. Ən aslında bunları istəyirlər. Onların da üstündə meyvələr gedir də. Almadır, armuddur, apelsindir, mandalindir, ananasdır, cividir, banandır, üzümdür, xiyarıdır, pomidordur, badımcan, bibar, lobya, belə məhsullar. Hamısı yerli məhsullardır. Bir ananasla, banan, cividən başqa hamısı yerli məhsullardır. Xüsusilə də bayram günlərində pay aparılan bu səbətlər xaricədə göndərilir. İstəyiniz imkanlarınızla üst-üstə düşməsi arzusu ilə səbətiniz hər zaman dolu olsun. Tahirə Tağıyeva, Ramin Mehdi, Aysən Ələkbərova, İTV Xəbər, Gəncə. Hörmətli tamaşaçılar, saatın əsas xəbərlərinə baxdınız. 15 xəbərlərimizi izləməyi unutmayın. Sağ olun, sağlamat qalın.